ikinci raunda keçirik. Tural, iki qarşılaşma izlədik. Luxemburg və İrlandiya ilə qarşılaşmalar izlədik, Tural. Sən nə düşünürsən? İki oyundan nə nəticə çıxartdın və sənin ümumi fikirlərin nədir? Yəni, bir qısa özət keçək belə, necə deyərlər? İlk oyunla bağlı mənə elə gəlir ki, bir fikir səsləndirsən, bu şablon olacaq və bir qədər təkrar məsələ kimi də səsləndirilə bilər. İlk oyunda açıq-aşkar heyət seçimi ilə bağlı səhvlər var idi. Yəni, mən elə oyunçular var ki, hətta klubda belə əsas heyətdə oynamağa bəlkə də layiq bilinmir, amma milli komandada oyunçulara hər zaman yer tapılır. Bax, bu bir qədər məndə narahatlıq yaratdı. Mən istəmirəm Luxemburga məğlub olan bir komandanın, təmsil olunan bir ölkənin vətəndaşı olun. Mən bunu istəmirəm. Cırtdan ölkəyəm. Bəli, yəni Luxemburg, həm də biz bilirik ki, yenə də orada təxribat oldu. Luxemburgla təxribat olmuşdu Qarabağın oyununda. Çox gözəl xatırlayırıq və istər-istəməz və bir məsələni də qeyd edim. Biz Luxemburgun bir ölkə olaraq da münasibətini çox yaxşı bilirik. Şəxsən mən istəmirdim. Əlbəttə kim istəyər, amma yəni, mənə çox pis təsir etdi. Futbol şəxsi olmağın bir kənara, bu sahədə olmağın bir kənara mənə çox pis təsir etdi ki, Azərbaycan bu qədər futbolda irəliləyişdən danışılan zaman, yəni bu qədər fikir var, hər şey belə görünür ki, qaydasında gedir. Nə qədər desək ki, çempionatda komanda azdır, bu pisdir, o pisdir. Onsuz da o fikirlər hər zaman olur, tənqid olmayan yerdə inkişaf da olmaz. Əlbəttə. Yaxşı, hər şey yaxşıdırsa nəyə görə biz Luxemburga uduzuruq? Mən demirəm, bilsəm ki, Luxemburga təsadüfən uduzduq, biz Liechtenstein-ə də uduzmuşuq, bunlara öyrəşmişik, problemdir. Amma nə qədər, bu nə qədər davam edəcək? Amma İrlandiya ilə maçda futbol gördük. Yəni, mən hardasa bəzi epizod bəyəndim bəzi məqamları. Müəyyən hissələr. Xatırlayırsan, bir söz deyim sənə, Emin oynamırdı əsas heyətdə. Başımızı divara vurduk ki, Emin Mahmudov necə əsas heyətdə oynamaya bilər? Ümumiyyətlə, bunu necə buraxmamaq olar bu futbolçunu? Emin Mahmudov Rusiya məktəbi keçib və onun vurduğu o cərimə zərbəsində də biz onu gördük. Keyfiyyətində də biz belə çıxmasın, Emin Mahmudovla indi Lora desə dırdır deyirik də, yəni 6-6-ya mən bir-iki dəfə bəxtim gətirib onların kampaniyasına düşmüşəm, oynamışam. Yəni bu insan, yəni fenomenal oyunçu, çox Azərbaycan səviyyəsi üçün həqiqətən də çox gözəl oyunçudur. Oynatmırlar, artıq oynadırlar və effektini də görürlər. Əslində Səlcuq İnanan daha çox profili Hardasa bənziyir. Hardasa oxşur, amma Eminin dağıdıcı məsələlərdə də yaxşı üstün cəhətləri var. Bax, onu da bəli. Bunu da qeyd etmək lazım. Fiziki cəhətdən çox güclüdür, dayanmadan çalışır. Bizim belə oyunçuya ehtiyacımız, çünki müasir futbola uyğun oyunçudur. Necə deyirlər, Allah qəzadan, bəladan qurtarsın. Əlbəttə ki, gözə gəlməsin, yaxşı olsun. Gözə dəyməsin, zədə problemi yaşamasın, çox yüksəkdir. Nəyi deyəcəyim, mən sizin sözünü də kəsirəm. Şəxsən mənim fikrimcə, açıq deyəcəm, Azərbaycan millisində hər hansı bir inkişaf varsa, mən burada Qurban-Qurbanovlardan qeyd etməliyəm. Çünki Qarabağda Qurban-Qurbanov bəzi oyunçular var ki, onları çox keyfiyyətli şəkildə yetişdirib. Turalı da qeyd edə bilərik, bəzən səhvləri olur düzdür. Abbas Hüseynov da mən xüsusi qeyd etmək istəyirəm. Çünki Qarabağ müasir futbol oynayır və həmin oyunçular milli komandaya gələndə də məşqçinin yaratdığı şərait qədər, bacardıqları qədər onu sərgiləməyə çalışırlar. Mən çox sevirəm ki, bizdə belə futbolçular yetişir, özümüzdə yetişir. Yəni, mən Azərbaycanda ən bəyənmədiyim insani keyfiyyətlərinə görə oyunçularını bir geriyə idi. Yəni, geriyəni ümumiyyətlə görmək istəmirdim bizim ölkədə olsun elə bir insan. Tural Bayramov ondan mənim üçün keyfiyyətcə də yaxşıdır, insani keyfiyyətlərinə görə gələcəyi var. Və nəyə görə sevinirəm, milli komandaya gəlir, milli komandaya xeyir verir. Bax, bundan danışmalıyım. Sən çox gözəl, qısa özətin keçdin, türklər demişkən, çox ətraflı məlumat verin, iki oyunu müqayisəli şəkildə. Mən bir məsələyə toxunmaq istəyirəm və bir jurnalist kimi, bir futbol idman jurnalistikasının içərisində olan bir jurnalist kimi, yazar kimi, ekspert kimi. Mən bu məsələyə bir mənalı şəkildə yox deyirəm. Nəyə? Oyundan əvvəl sosial şəbəkələr olsun, bəzi həmkarlar. Mən heç vaxt həmkarlarımızın dalınca danışmanı sevməmişəm. Və mənim heç vaxt xoşlamadığım, haqlı və yaxud da haqsız olar belə, yenə də, yəni, hər kəsin öz mövqeyi var, öz mövqeyidir. Yəni, hər kəs öz mövqeyini nümayiş elətdirir, Tural. Amma
Oyundan öncə, Lüksemburqla oyundan öncə qeyd edildi ki, gör bu heyət kimlərsə tərəfindən qurulub ilk hissədə. Nə bilim, fasilədən sonra dəyişikliklər, yəni fərqli oldu. Yəni, mən şəxsən bu fikirlərin əleyhiniyəm. Yəni, bir baş, Debiyazi kimi bir baş məkzi heç vaxt özünü o cür hörmətdən salmaz ki, kənardan kimlərsə heyətə müdaxil eləsin. Bu bir. İndi oyundan sonra öz açıqlaması ilə də yəni, qeyd etdi ki, mən nəyə görə bu dəyişikliyi elədim, yorğun, milli düşərgəyə gec qoşulanlar və s. İndi oyun fəlsəfə bəlkə də nəsə bir taktikası olub, oyun anlayışı olub, tutmadı da, yəni bu plan tutmadı. Amma bu fonda bunu açıq şəkildə qətiyyətlə bunu qeyd etmək ki, bu heyəti filan kəslər qurub, bu artıq düzgün deyil. Jurnalist hər zaman nə yazırsa, hər zaman öz mənbəsi çox etibarlı olmalıdır. Mənbən konkret olmalıdır. Sabah bir gün onu sən qarşına çıxararkən sən onu sübut eləyə bilərsən. Amma bugünkü gündə o bəzi həmkarlarımız var ki, onu yəni çıxsınlar sübut etsinlər. Edə bilməzlər. Çünki yəni bu elə bir şeydir ki, bu futbol ciddi bir işdir. İdmanın ən ciddi növlərindən biridir. Burada azarkeş təxəyyülü ilə məsələyə yanaşma olmaz. Yəni, tural, yəni bunu istədim, yəni, qeyd edeyim ki, çünki neçə gündür bu mənim fikrimdədir. Yə, mən belə bir şey deyim, bax bu sənin sözlə qüvvət, mən qarışa bilmənəm bu məsələyə, sifariş nə olub, sifarişlə olmayıb. Yəni, bu elə məsələlərdir ki, bunu heç kim dəyərli ilə bilə bilməz. Yəni, sübuta, sənin sözlə qüvvət, heç kim bunu sübut edə bilmirsə, o sözü demək də mənası. Çünki, bəli, bax, qarşısında belə bir adam ola bilər, qadir deyər ki, indi sübut elə. Demirsən, indi arxasından dur sözü, bunu sübut elə. Həm də jurnalist, jurnalist mütləq, yəni dediyi sözün ağası olmalıdır. Mənbəsi yaxşı olmalıdır. Mütləq. Amma ümumiyyətlə, mən bir məsələyə gələcəm ki, bizdə bəzi fikirlər var ki, indi deyəcəm, bəlkə də güləcəksən, məsələn, deyirlər ki, bizim futbol şəhərçiləri futbolu görür bir kənara başqa şeydən danışır. Həmişə mən də eşidirəm onu. Deyirəm, ay qardaş, bir dəfə göstər də mənə, mən də şərh edirəm, mənim həm, ola bilər nə vaxtsa təcrübəli şəhərçilərimizdən kimsə danışıb, neyinib, olub, başa düşürəm indi, olub. Amma sən indiki dövrdə də, mən bizim şəhərçilərə baxıram, hamısı futbolu görür başqa şey. Bu artıq qəbul olan bir fikirdir və kimsə bunu deyib, digərləri dərinə varmadan təkrar edirlər. Bu məsələdə də mən düşünürəm ki, belədir. Artıq bu fikir necə zamandır ki var? Sifarişlə oyunçu, nə bilim, sifarişlə heyət qurulur, nə olur? Ola da bilər, olmaya da bilər. Bu, hər kəsin öz işidir. Heç kim də biz bunu deyik, biləsi adam deyil. Bəli, bəli. Yəni, bizim işimiz başqadır. Mən şəxsən jurnalist kimi ona üstünlüyü verərdim ki, demirsən heyət səhvdir. Heyətdəki səhvləri futbol analizi ilə başa sal. Bəli. Mən bunu deyərdim. Sistem səhvdir. Nəyə görə Azərbaycanda məsələn, o beşli müdafiə sistemi ilə oynayırıq Lüksemburqa qarşı. Nəyə görə? Mən Krivatsiku heç vaxt oynatmaram millidə. Ümumiyyətlə oynatmaram. Və mən o Polşa çempionatında da oynayır. Polşa çempionatında mən əminəm ki, bizim futbolçuların Allah Mahirin ayağına güc qüvvət versin. Fəxr edirik, fəxrimiz. Mən əminəm ki, Mahir kimi digər oyunçularımız da Polşa çempionatında elə oynaya bilərlər. Var bizdə elə istedadlı oyunçular. Krivatsiku kimi oyuncunu sən əsas heyətdə oynadırsan və daha sonra ümumiyyətlə sistemindən danışıq. Məsələ burasındadır ki, bizdə o seçim var və problem nədən ibarətdir? Şəxsən mənim fikrimcə, əsas problemlərdən biri nədən ibarətdir? Bizdə klublarda işləyən məşqçilərin səviyyəsi o vəziyyətdə deyil ki, oyuncu yetişdirsinlər. Bəli, çox gözəl bir məsələyə toxunur. Nəyə görə Tural Bayramovu, Qurban Qurbanov yetişdirir, bəli, bəli. Başqa klubda yetişmir Cavanşah. Milliyə uyğun İsmail İbrahimli yetişir. Bəli. Kim tanıyırdı? Cavan uşaq idi. Fakt oynayır. Niyə biz Emin başqa Mahmudovları biz klublarda yetişdirmirik? Yəni göz tikirin hansısa başqa ölkənin futbol məktəbini öyrənmiş, onu təbii ki, gəl bir gün Azərbaycanlı öz yığmamıza xidmət edir, Neftçi klubuna xidmət edir. Yəni bu bir kənara qoyuruq. Ancaq bugünkü gündə biz milli komandanı tənqid ediriksə, biz klubların üstünə daha çox düşməliyik. Yəni düzdür, deyiləcək klub sayı azdır, çempionatda 8-dir, nə bilim, yoxdur, birinci divizyonda bölgə, region klubları və s. Təbii ki, bunlar olmalıdır region bölgələr. İnşallah işğaldan azad olunan torpaqlarımızda tezliklə, inşallah, mən inşallah bunu ümid edirəm və inanıram ki, yəni o bölgələri həqiqətən Premier Ligada təmsil edən klublar olacaq. İnşallah daha böyük bir çempionat izləmə şansına malik olacaq. Gəncə qayıtsın, Tovuz qayıtsın, Lənkəran qayıtsın. Bəli, amma bir məsələ var. Digər bütün bölgələr qayıtmalıdır. Qayıtmalıdır. Amma bir məsələ var. Yəni klublarda da müəyyən problemlər var. Məsələn, bugünkü gündə hər hansı bir klubun 16 yaşdan 17 yaşlarına keçiddə
70% itki olursa qardaş, burada günah milli komandanın rəhbərliyində və yaxud da nəmin yığmanın nəyində kimdəsə günah axtarmaq lazım deyil. Bu klubun üzərinə düşmək lazımdır ki, ay falan gəz. Bu uşağı niyə futbola küstürürsən ki, bu uşaq 17 yaşında gedir bərbəriyə öyrənir, ustalığı öyrənir, bənnalığı öyrənir, nə bilim nəyi öyrənir. O küstürmək məsələsi də pillə-pillə gedir. Biz bunu çox gözəl bilirik. Bəli. Hardan necə başlayır, nə vaxtdan? Vaqif Paşayevi sən də mənim kimi tanıyırsan. Bəli, uşaq məşqçisi. Bəli. Rəşad Sadıq. Bəli, mən də onun yanında məşğul olmuşam futbolla. Rəşad Sadıqov, Vaqif Cavadov, Cəmal Məmmədov, Saşa Yunusoğlu bu cür futbolçuları yetişdirən bir məşqçidir. O dəfə danışırıq Vaqif müəllimlə, qayıdıb deyir ki, siz deyir, yadıma gəlir ki, Uduzanda və yaxud sizdən əvvəlki nəsildə Uduzanda, deyir, Rəşad gəldi Uduzanda, Rəşad Sadıqovdan danışır. Özlərinə gəlmirlər, utanırlar adam arasına çıxmağa. Deyir, mən indi uşaq komandası məşqçisi olanda, deyir, siz adi almayla çıxırdınız, deyir, stadiondan. İndiki uşaqlara, deyir, avtobus verilir, forma verilir, vitamin verilir, hər şey verilir. Deyir, 6-7-0 uduzublar və gülürlər. Deyir, mən onlara baxıram ki, siz nəyə gülürsünüz? Yəni, belə olmaz. Futbolda biz məğlub beyində uşaqlar yetişdirməməliyik. Bəli. Artıq bunu stereotiplər dağdan uşaqlar yetişməlidir. Yenə hər şey gelib buna bağlanır. Tamam, mən razıyam. Cavan uşaqlar çıxsın, Azərbaycanlı uşaqlar, akademiyada yetişən çıxsınlar, udussunlar. Lüksemburga yoxlab Andorra udussunlar. Mən heç vaxt onlara qarşı, mən biləcəm ki, 2 ilə özlərinə gələcəklər. Bəli. Yəni, necə cırtdan ölkə? Kosova, canlı nümunə, necə inkişaf edib bu komanda? Bəli. Cəbəli Tariqin klubu Avrokuboklarda qrup məhəlləsi oynayır. Olimpiya oyunlarında da hətta gördük biz onları necə məhəlləsi yəni cüdoda. Yəni bu ətrafda geniş danışmaq olar, saatlarla söhbət eləmək olar. Yəni məsələdən məsələ çıxır, necə deyirlər. Yəni amma bugünkü qarşılaşma Portuqaliya, Azərbaycan Portuqaliya maçı ilə bağlı fikrin nədən ibarətdir? Ronaldo yoxdur təbii ki. Bir çoxları özə bilet ona görə almışdır. Ronaldo bir elə mən özüm də yəni ən böyük istəyim Ronaldo görmək idi. Yəni Portuqaliya tərəfdən əlbəttə ki, çünki bir də nə vaxt görəcəm, yəni artıq karyerasını yekunlaşdıracaq, amma istirahətə yollanır. Portuqaliya ilə danışırıqsa mənim o uşaqlığım yadıma düşür, əlbəttə ki, o işıqların söndüyü qarşılaşma, səhəri gün görüşün davam etdiyi, Zaur Tağzadə, Vitor Baya məsələsi, yəni istər-istəməz Portuqaliya ilə bizi çox gözəl xatirələr bağlayır. Düzdür, pis oyunlar da olub, yaxşı olmayan nəticələr də qeydə alınıb. Portuqaliyanın bura gəlməsi əslində bizim futbolumuzun inkişafına da biz təkan verməlidir. Yəni, az yaşlı futbolçulara, azarkeşlər üçün də mədəniyyət formalaşdırılmasında çox önəmli rol oynamalıdır. Amma bir məsələni qeyd edim ki, Portuqaliya ilə qarşılaşmaq məlumdur indi. Yəni, nəticədən Azərbaycan sürpriz ola bilər, futboldur, hər şey ola bilər. Amma hər açıq, nəticəyə... Açıq danışaq. Yəni, Portuqaliya ilə oyunda Azərbaycan millisinin qol vurması belə əla nəticə sayılacaq. Mən istəmərəm. Portuqaliyaya qarşı biz müdafiə futbolu oynayaq. Sistemli rahat futbolumuz oynayaq. Bəli. De Biazi İtaliyalıdır. De Biazi bilir ki, belə komandalara qarşı necə oynamaq lazımdır. Düzdür, əlindəki material tam o səviyyədə deyil. Amma əlbəttə. Bacardığı qədər rahat şəkildə həm də Portuqaliya ilə oyun bizim futbolçular üçün də əla bir şansdır. Çünki bunu tək Portuqaliyalı klubları izləməyəcək. Başqa yerdən də izləyəcəklər. Portuqaliyanın oyunudur. Bir neçə ölkədə canlı yayımlanacaq. Göstər özünü, get başqa ölkə, get inkişaf elə. Çox gözəl vurulardan göstər özünü nümayiş elətdir. Amma adətən biz belə nüfuzlu yığmalarla reytingdə yəni... Biz təsir bağışlamırıq. Biz təsir bağışlamırıq, amma burada həmişə deyirik, qapçınızı gördünüz nə olardı, neynədir? Burada əslində biz qapçımızı gördük deməli. Elə Portuqaliya ilə ilk oyunda da qapçımızdan danışırdıq. Yəni biz müdafiəmizi ağlamalıyıq, müdafiə, komanda olaraq müdafiə olunmağımızı ağlamalıyıq. Yəni qapçı sağ olsun. Məsələn, məcburdur ta o topları çıxartmağa, yəni yazıq neynəməlidir. Yəni bir oyunda qapıçı çox yaxşı oynayırsa, deməli komanda yaxşı oynamayıb. Yəni bu məsələ var. Turan inşallah yəni uğurlu bir nəticə. Yəni ən azından nə, yəni yaxşı oynasınlar. Oynasınlar. Mən yenə deyirəm, o Lüksemburqla oyunda kimi forma başımız aşağı olmasın ki, biz Lüksemburqa məğlub olduq. Çünki forma dəyişmək üçün çıxmasınlar. Əsas o da çox vacib məsələdir. Hörmətli tamaşaçılar, ikinci raundumuz da belə başa çatırıq. Yəni söhbəti uzatmaq da olar, danışmaq da olar ətraflı. Mən üçüncü raundda Türkiyə klublarla bağlı transfer məsələlərini keçməmişdən öncə bizə çəkilişdə göstərdiyi dəstəyə görə Eka Plus hamam aksesuarları mağazasına dərin təşəkkürümüzü bildiririk. Ən keyfiyyətli, müasir aksesuarlar istəyirsinizsə Eka Plus mağazasına təşrif buyura bilərsiniz. Buradan fürsətdən istifadə edib təşəkkürümüzü bildiririk. Keçirik
3-cü raundumuza. 3-cü raund nədir? Türkiyə klublarının transfer siyasəti.